Maşın sürəsən, biri də var maşını sürüyəsən. Maşını sürüyənlərə bizlərdə avtoş deyirlər. Qanunla isə onlara avtoxuligan adı verilir. Bu adada dırnaqarası baxmaq da düzgün deyil. Çünki camaatı, xüsusilə də yol polisini tənqid gətirənlər çıxdığı ovqalara görə müəyyən dairələrdə hədsiz dərəcədə hörmətə malikdir. Bu hörməti qazanmaq da hər oğlun işi deyil, yəni avtoş olmaq. I know why they hatin' on us. Could've stopped so fabulous. I'ma be real on us. Nobody got nothing on us. Bunun təhlükəli tərəfindən danışmaq artıq olar. Çünki balaca uşaq da başa düşür ki, sükan arxasında oturub adrenalin çıxarmaq insan təlafatına qədər gətirib çıxara bilər. Dəfələrlə bunun şahidi olmuşuq. Bəs nədir gəncləri avtoxuliqanlıq etməyə məcbur edən? Bu xəstəlikdir, hobbi yoxsa başqa bir şey? Avtoş deyərkən ilk olaraq iki təkər ağlasığmaz manevrlər, maşının konstruksiyasını başdan başa dəyişmək, el arasında buna qabağını qaldırmaq deyirlər və ən əsası yol polisi ilə qarşı durmaqla gəlir. Yol polisi ilə qarşı durma haqda biraz sonra, hələlik maşının görkəmini dəyişdirilməsi ilə bağlı. Bərk sürənlər deyir ki, bu yazılmamış qanunlardan biridir. Həmişə cavan olmursan ki, maşını cavan ikən ram etməyə gərək bacarasan. Maşının xəstəsiyəm demək olar ki. Qurdumuzu öldürürük də, bir sürə-sürə başımızı qatırır. Sürməyindən razısan deyəndə əsl sürən özündən razılığını bildirmir. Belə sürürük də özümüz üçün də. Hamı necə biz də elə sürürük də. Həm manevrlər, həm avtomobilin qabağını qaldırmaq həyati təhlükə daşıyır. Digər ki, özün özünlə bacara bilmirsən. Maşını əgər sürürsənsə, maşını sevirsənsə, ona baxmalısan. Baxmaq üçün də maşına vid verməlisən. Vid vermək üçün də gərək o qadağan olan şeyləri eləyəsən də. Periodok qaldırmaqdır, furjun kəstirməkdir, ruldur, şüşələrdir. Böyük bədbəx hadisələr gətirə bilər bu. Ona görə ki, maşın hesablanır. Maşın müəyyən hündürlüyü var. Bu hündürlükdə öz tarazlığını saxlayır. Əgər hündürlüyü artırırıqsa, tormuz yolda uzanır. Favorit kəsmə yerlərində, məsələn, bu təhlükəli hallar yaradır, belə bir hallarla rastlaşır. Maraqlı məsələrdən biri də plyonka, pərdə, səs gücləndiricilər, bir sözlə əlavə avadanlıqların quraşdırılmasıdır. Yol polisi nə qədər əlləşsə də, sürücülər istədiyini etməkdə davam edir. Belə başa düşülür ki, bəhkədən sürücülər bir-biri ilə bəhsə girib. Filan sürücü də varsa, niyə məndə olmamalıdır, oyunu get-gedə qızışır. Misal üçün. Sən bir amrətdə olayalıdır. Bizi rədd etmək istəyəni paytaxt yol polisi onca dəqiqə ərzində özünü cərimə meydançasına rədd etdi. Daha sonra məlum oldu ki, ölkə başçısının pərdələrlə bağlı sərt xəbərdarlığına məhəl qoymayan sürücü Sabir adlı müğənnidir. Amma bu da onun da adına çatmadı. Mədəniyyət sahəsində çalışan şəxs mədəni sürətdə cəzasını aldı. Heç olmasa bəlkə bundan sonra jurnalistə davranış qaydasını öyrənə bildi. Bir də ki, nə isə. Ortaya bir sual çıxır. Necə olur ki, yol polis tərəfindən qadağan olunan avadanlıqlar rahatlıqla bazarlarda satılır? Suala heç kəs cavab tapa bilmədiyindən satıcılardan tələbatı soraqlaşdı. Sıçqadır, dandandır, fifadır. Belə də, ən çox satılan şey tələbatla. Siqnallar isə hələ də yaralı yerimiz olaraq qalır. Özü də gündə yenisi peyda olur. Qızlar üçün də o cevuşka uyda siqnalı. Onların yanına keçəndə onları basırıq. Sağ olay, bıraqda. Qaylar ona da ilişirlər, amma çalışırıq ki, onların yanında çox istifadə eləmir ki, problem yaranmış. Bakı Şəhər Baş Dövlət Yol Polisindən aldığımız məlumata görə artıq əlavə quraşdırılan avadanlıqlarla bağlı yeni qanun layihəsi hazırlanacaq. İndi isə əsas məsələ. Yollarda ato oynatmaq üçün ən əlverişli vaxt gecə sayılır. Düzdür, işini bilən üçün vaxtın fərqi yoxdur, tək ki sürməyə səbəb olsun. Bəzən isə səbəb çox baha olur. Düzdür, bu dəqiqə ən çox sürənlərin əksəriyyəti puldan sürür, bir də açardan sürür. Onlara ən zövq verən isə yol polisini onların dili ilə desək azdırmaqdır. Amma bir şey də nəzər almaq lazımdır ki, yollarda əsayişin keşiyində duranlar xoşa gəlməz hadisələr baş verməsin deyə başqa vasitəyə əl atır. Çünki avtoxuliqanlıqla məşğul olan sürücünü qovmaq fəlakətlə nəticələnə bilər. Tanıyan qayı bilir ki, bunun, yəni bu maşını daha ancaq düşməyin yeri yoxdur. Ya gəyib azacaq hardasa. Bakı Şəhər Dövlət Yolu İdarəsi rəhbəri tərəfindən çox ciddi tədbirlər keçirilir. İnzibati xatalar məcəlləsinin 296-cı maddə bizdə həmin sürücünü deməli, bir il müddətində sürücü vəsiqəsindən məhrum olunur, həm də həmin sürücüyə 400 manatdan 600 manata qədər cərimə tətbiq olunur. Arifə bir işarə kifayət edən kimi sürücülər də bir-birini işarə ilə başa düşür. Sürücünü qıcıqlandırmaq üçün bir dəqiqə hamının elədiyi bir şey var ki, o da güzgün güzgüyə vurmaqdır. O sürənlərin dilində həm biraz təhqir salır, həm də o deməkdir ki, yəni təklif eləyir də sürməkdə, yəni ki, gəl sürək, gəllər
sürənin qabağında biraz manevr edirlər. Rəftiyanın yanında pereqazovka zad edir yanında. Deməli, ən optimal variant kimi xarici ölkələrin praktikasına yararlanmaq lazımdır. Adrenalin həvəskarları üçün xüsusi bir yerin təyin olunması ilə məsələni bir dəfəlik həll etmək olar. Dövlətə isə vergi ödəməklə kim hansı oqqadan çıxmaq istəyir, çıxsın. Belə yerdə yalnız bir şey demək olar, məşhur siqnallar kimi. Sağ ol, Ayvra. İlkin rafiqi olur Amin Şahbazov. Bir də qardaşa çox əziyyət çəkib, amma onun yol polisi incim əsnadını çəkə bilməcəyi. Həftə sonu üçün.